Ötən gün sosial şəbəkələrdən məzun olan gəncin kuryer işlədiyi motosikletlə çəkilən görüntüsü gündəm olmuşdu. Fotonun müəllifi olan fotoqraf Azər Azadoğlu bu anların necə ərsiyə gəlməsindən danışıb. O qeyd edib ki, fotodakı şəxs Binəqədi ərazisindəki məktəblərin birində məzun olan Vüsaldır. Fotoqraf fotonu çəkdikdən sonra Vüsaldan icazə alıb və onun fotosunu paylaşıb. Onun atası vəfat edib. Ailədə 6 övlad, 2 qardaş, 4 bacıdırlar. Vüsal işləməyə məcbur olub. Mən ona təklif etdim ki, mənimlə çalışsın. Kuryerlik daimi iş deyil, əziyyətlidir. Əlimdən gəlsə ona fotoqraflığı öyrədəcəm.